Qədim Türk xalqı olan Özbəklər Mərkəzi Asiyanın mərkəzi və şimal qərb hissəsində məskunlaşıblar. İstər fəlsəfi, istər dini, istərsə də mədəni dünya görüşünə görə digər xalqlardan fərqlənən Özbəklərin Azərbaycan, ümumilikdə isə Türk xalqları ilə ciddi şəkildə oxşarlığı var. Bu xalqın milli adət-ənənələrinə nəzər saldıqda bizə məlum olan kifayət qədər maraqlı məqamlar ortaya çıxır. Məsələn, Özbəklərdə də qonağa hörmət və diqqət hər zaman aktual olub və bizdəki kimi qonaq gələn şəxs üçün mütləq çay süfrəsi açılmalıdır. Lakin bizdən fərqli olaraq Özbəklərdə çay dəmləmək kişi işi sayılır. Özbəklərin çay mərasimi xüsusi bir mərasim kimi saymaq olar. Belə ki, çayı adətən kişilər dəmləyir, piyalələrdə qonaqlara verilir. Və əgər evə gələn qonaq ev sahibinin yaxınıdırsa, əzizidirsə, onun çayı mütləq piyalədə yarımçıq süzülür. Və qonaq çayı istəyikdən sonra yenidən ona çay süzülməsini xahiş edir. Ev sahibi isə məmnuniyyətlə yenidən ona çay gətirir. Adətlərdəki oxşarlıq təkcə bununla bitmir. Özbəklərin bəzi toy ənənələri var ki, demək olar ki, bizimkilərlə eynilik təşkil edir. Özbəkistanda da toy əvvəlcə oğlan evində başlayır, sonra qız evində davam etdirir. Özbək toylarında qızın ata evindən çıxması xüsusi bir mərasimdir. Burada qız ata evindən çıxmazdan əvvəl başını atasının çiyninə qoyub ağlayır. Bu, atasından halallıq almaq mənasını daşıyır. Daha sonra atasının dizlərindən, hər dizindən 3 dəfə öpür. Ondan sonra isə qız ata evindən çıxarılır. Atası qızının getdiyi evdə dövlətli olması üçün, evin bərəkətli olması üçün qızın başından buğda tökülür. Bundan başqa Özbəklərdə ayaqaşdı, cehiz vermək kimi adətlər də var ki, bizim axsaqqal və ağbircəklərimizə çox tanışdı. Özbəklər hər zaman milli dəyərlərinə qarşı mühafizəkar olublar. Bu baxımdan onlar minilliklər keçməsinə baxmayaraq, həm mədəniyyətlərini, həm də milliliklərini qorumağı bacarıblar. Bu mühafizəkarlıq onların adət-ənənələri ilə yanaşı geyimlərində də öz əksini tapır. Özbəklərdə ailə dəyərləri də kifayət qədər möhkəmdir. İnanca görə ailədə uşaqların çoxluğu gələcəkdə onun daha çox dayanıqlı olmasını təşkil edir. Köpək ol, quş ol, amma yalnız olma deyimi də bu inancın təsirindən formalaşıb. Ailədə qız uşağı dünyaya gələrsə, artıq valideynlər onun üçün cehiz hazırlığına başlayırlar. Yox, əgər oğlan uşağı dünyaya gələrsə, ev tikmək üçün həyətdə ağac əkərlər. Azərbaycan kimi eyni ilə Özbəkistan da uzun müddət Sovet rejiminin təsiri altında olsa da, öz etnik quruluşunu və dəyərlərini qorumağı bacardı. 31 milyondan çox əhalisi olan bu ölkənin rəsmi dili Özbək dilidir.